Hər bir salamlayıram, əziz abituriyentlər, xoş gördük sizləri. Deməli, bugün əjdaha şagirdlərimlə bir video çəkəcəyik. Deməli, mənim onun üçün şagirdlərimdir. Amin. Amin və ədalət. Onun üçün şagirdlərimdir və 100% nəticə üçün hazırlaşırıq. İddialıdırlar, inşallah sona qədər də belə olacaq. Və onlarla indi bu gün maraqlı misallar işləyəcəyik. Siz şey eləmək istəyirsiniz, məsələn, deyir sizə, bəlkə digər uşaqlarla bir yarışma təşkil edəyək, nə deyirsən? Yəni, iddialıdırlar da, deyirlər ki, qabağımıza çıxan uşaq azdır. Varsa da çox azdır və yaxud da yoxdur. Düzdür? Düzdür. Hə, indi duelət dəvət edirik, bəzi şagirdləri dəvət edəcəyik. Gələr, maraqlı bir yarışma təşkil edəyərik. Təbii ki, bu yarışmadır. Qutmağı da olacaq. Bəli. İndi gəlin, maraqlı qruplara ayrılma sualları var. İstəyirəm, yavaş-yavaş başlayaq suallara. Bir-bir çağıracaq, məsələn, sən indi, sən başlamaq üçün başlasın. Yaxı, sənin eləyək. Deməli, sual belədir ki, 4 a üstü 4 plus 5 üstü 4-dür, vurğuları ayırmaq lazımdır. Bunu uşaqlara necə izah eləmək olar ki, daha yaxşı başa düşürsün? Necə yazarsan? Mən keçim ora. Hə, ora keçsən. Sağ ol, məsələ xeydir. Burada 4 a üstü 4 yazarıq 2 a-nın kvadratı. Üstə gəlinsin, b-nin kvadratının kvadratı. Buradan kvadratı. Hə, burada da kvadrat işləyir. Buradan da ki, düstur var, köməkçi. A kvadrat plus B kvadrat. A plus B-nin kvadratı, 2AB. İndi burada da indi onu edəcəyik. 2A kvadrat plus B kvadrat çıxılsın. Bunların ikimiz bir. Kvadrata çoxa qoyulmaq gələk, bundan çıxartmaq kvadratı. Hə, bunun kvadratı. Burada da buracaq, bir dənə də kvadratı işləyəcəyik. Bu 4A kvadrat, B kvadratda yazarıq 2AB-nin kvadratı. Bir dənə də düsturdan A kvadrat, B kvadratı açarıq. Bir dəfə çıxacaq, bir dəfə toplayacaq. Aha, şəhər. Deməli, mən də bu izah verim ümumi ki, nə etdi burada? Ümumiyyətlə, cüt dərəcələrin kvadratlar cəmi, yəni gördünüz ki, burada kvadratlar cəmi verilibdir, nə edəcəksiniz? 4A üstü 4, 2A-nın kvadratının kvadratıdır, B üstü 4 də B-nin kvadratının kvadratıdır. Bu düstur, köməkçi müxtəsər vurma düsturu var. 2 ifadənin kvadratlar cəmi yazırıq, A plus B-nin kvadratı çıx cavabı. Burada həmin düsturu tətbiq edədi, yəni 2 ifadənin kvadratlar cəmi deyəni, 2A kvadrat plus B kvadratının kvadratı çıx qulanmasının ikimizdir. Bu da 2 ifadənin kvadratlar fərqinə görə bir dəfə bu düstura gəldi, bir dəfə çıxır, bir dəfə topluyur. Tamamilə doğrudur. İndi sən buyur, amin sən gəl. Deməli, amin, növbəti sualımız. Bu sual çox sadə görsənə bilər, amma bunun 3 dənə yolu ilə istəyirəm amin izah eləsin. Biri parçalama yolu ilə, biri də diskrimat yolu ilə, biri də türk üsulu var, ona baxarsan. Gör, yaza bilsən, türk üsulu ilə də yazarsan. Oldu mənim. Aha, buyur, nə yazırsan? Birinci adi vuruqları ayırma üsulu ilə yazaq. Vuruqları ayırma üsulu ilə yazacaq 5x. Nə, bu üçün əməl yazam. Birinci adi vuruqları ayırma üsulu ilə yazacaq. Yazacaq 5x kvadratı çıx, 7x-i parçalayacaq. Çıx 5x, çıx 2x, üstə gəl 2. Burada vuruqlara ayıracaq, 5-i çıxardacaq, 5x-i çıxardarıq, olacaq x çıx 1. Çox möhkəm vurma, sındırarsan. Burada da 2-ni çıxardacaq möhtəcək xaricində, olacaq x çıx 1. Yenidən x çıx 1-i möhtəcək xaricində çıxardacaq, olacaq 5x. Yox, mən problemdir. Olacaq mən belə. Bəli, bu oldu, deməli. Adi vuruqlara ayırmışsın. 7x-i parçaladıq, mənfi 5x, mənfi 2x kimi. Buradan 5x çıxartdı, x minus 1, 2-ni çıxartdı, x minus 1. Sonra da x minus 1 hər ikisində var, x minus 1 çıxdı, 5x minus 2. Bu bir yol. İstəyirsən bunu silə. Siləyə bir dəfə problem yaratmaz. İndi keç diskriminat üsulu ilə vurulur. Çünki hər biri lazımdır, bilmək olmur hansı yada düşürsə onunla. Diskriminat üsulu ilə necə eləmək olar? Aynı üsulu ilə. Diskriminatın üstünü yazırıq, b kvadratı, çıx 4 azı, yazırıq, mənfi 7 kvadratı, 90, 49, çıxırsan,
4 AC, 4 vurulsun, 5 vur 2. O da olacaq, elə aşağıdayım o zaman. 49 çıxılsın, 4, 5, 22, 40. 9, sonra x1-i tapacaq birinci. x1 bərabərdir, mənfi b. Üstə gəl, kök altındadır, bölünsün 2a. x2-də ki, onun tərsi də burada müsbət mənfi olacaq. Hə, birinci mənfi b 7, yəni çıxılsın. Üstə gəl, nə yazıq birinci? Üstə gəl, 9, 3 çıxır. 2a-da ki, 10. Bu x1 idi, x1 1 edir elə. x2-də ki, mənfi b, yəni 7-dən çıxacaq 3-ü, böləcək ona, o dərəcə 2-də 1, yəni 0,5. Sonra burada... 4, 4, 4. Dəqiqə, burada. Tam sırıb, yox, bura. 7 çıxı 3. Hə, 7 çıxı 3. Düz yazmışdın. 7 çıxı 3. 4 bölü 10. 2 bölü 5. O da olacaq. Hə, belə qalsın. Bunu desəsə, adı belə yaza bilər. Sonra qrupları ayırmada köklər tapana sonra düstur necə idi? Belə idi, deyəsən, 5 vurulsun. Ya, düstur. Ümumi düstur. A vurulsun, necə idi? Bir dəqiqə, x1. X çıx, x2. Bəli. Yerinə qoyunda da ki, 5 vurulsun. X çıx 1. X çıx 5-də. Bu verirsən, bana sonra içəri də vura bilərsən. Hə, də. 5-də 2. 5-də 2-də. Hə, indi 5-i də vur buna. 5-i də buna vuranda x minus 1 qalır. Gedəcək burada. X minus 1. 5x çıx 10. Yox, 2. 2. Bu da oldu şey. Diskriminasiya. İndi Türk soru. Türk. Qardaşlarımızın soru ilə. Yaşasın ırkımız, çinə bədən ırkımız. Deməli, buyur, Türk soru necə eləmə var? Birinci 5x-i yazacaq. 5x kvadratı 5x-dən x-in hasilidir. 2 də ya 2 ilə 1-in ya da mənfi 2 ilə 1-in, yəni dəqiq bilmirik. Çarpaz vuranda da bunları, gələk çarpaz vurub toplayanda gələk mənfi 7x eləsin, o da mənfi də alınır. Hə. Yəni mənfi 5x üstə gəl, mənfi 2x, elə olacaq mənfi 7x. Bu rəqibin azaldı mı? Bu mənfi müsbəti silək, mənfi olsun o zaman. Hə, onda 5x çıxı, 2x mənfi. Mən onu belə olsun. Yəni, inşallah, bu üsulda da, Türk üsulunda da. 5x kvadrat 5x-dən x-in hasilidir. 2 də 2 ilə 1-in hasilidir. Həm də mənfi 2 ilə mənfi 2. Bunları çarpaz vurub toplayanda bunu verməlidir. Bunu verməlidir. Çarpaz vurub toplayanda mənfi 7x verir. 5x-ə bir yer mənfi vurub verir. Mənfi 5x. Mənfi 2x və mənfi 7x verir. Onda oldu 5x çıx 2. X çıx 1. Qutab getdi. Damarı doğrudur. Ərəşə bilərsən. Ekranlara amin gəlsin. Amin, bunu necə yazmaq olar? Buyur, amin. Amin nə idi, hədalət? Buradan 4-ü çıxararıq. Kvadrat neyiz? Bir deyil, neyiz? Şəhər söz edirəm, bəzi yerlərdə sən yoxsan da, hə? Nəydə? Bəzi yerlərdə yoxsan da sən. Hansı yer? Bəzi işlərdə sən yoxsan da. Bir deyil. Bəzi yerlərdə ədalət olunur axı. Ədalətsizlik baxalı verir. Hə, mən də. Biz demədik. Burada bununla bunu götürə bilərik. Yo, bu üstə gəldi. Bununla olmaz. Bir nə baxın. A-ları bir götürək istəyirsən. A-ları elə bir götürək. 4A kvadrat, çıx 4A, çıx 4B kvadrat, plus 1. Biri də bir yanına qat. Nəyi? Biri də yanına qat istəyirsən. Biri burada deyil. Yanına qat da, 4A-nın yanına qat. Yanında da elə. Yəni, 4A-nın yanında yaz. Ama bir də biri bir yerdə. Hə, 3 dənə götürəcəkdin də özümüzdə. O da eləyəcək 2A minus 1-in kvadratı çıx 4B-nin kvadratı. O da ki... Fələsmə. 2A minus 1 çıx 2B. Bu 2B-nin kvadratdır. Bir də toplayacaq. Bəli. Bəli. Yəni, burada da nə oldu? A-ları bir götürürük. 4A kvadrat minus 4A, bu da 1. 4 akvarı minus 4 da 1, 2 a minus 1'in kvadratıdır. 4 b kvadratı da 2 b'nin kvadratıdır. 2 b'nin kvadratlar fərqinə görə 2 a minus 1'dən 2 b'ni çıxırıq. 2 a minus 1'in üstünə 2 b'yə. Şüxdə adı. Sonra
Belə bir maraqlı sual var. Buyurun, düşünün. Burada bu ikisini yanaşı yazarıq. Yazarıq A üstü 4 üstə gəl 1 üstə gəl A kvadratı. A üstü 4 üstə gəl 1 də yazarıq. A-nın kvadratının kvadratı, hədə kvadratı, üstə gəl 1, üstə gəl A kvadratda qalsın hələ. Sonra burada bunun elə kvadratı yazmaq. Bu ikisini açarıq birinci. Bu ikisini açanda olacaq. Həmin iki düstur nə elə? A-nın kvadratı üstə gəl, B-nin kvadratı bərabərdə A plus B-nin kvadratı çıx 2AB. Bu düsturun açanda olacaq A kvadratı plus 1 kvadratı çıxılsın 2A kvadratı. A kvadratında yenidən yazırıq, olur A kvadratı plus 1-in kvadratı, 2A kvadratı çıxanda elə mənfi A kvadratı edir. Buradan yenidən açacaq düsturu, aşağıdan yazım, olacaq A kvadratı üstə gəl 1, çıx A kvadratı, çıx A. Silim. Qalsın. Çıx A, bir də ki, A kvadratı plus 1 üstə gəl A. Bəli, tamamilə doğrudur. Deməli, Amin belə elədi ki, A üstü 4 ilə 1-i götürdü. A üstü 4 A-nın kvadratının kvadratı, 1 də 1-in kvadratıdır, plus A kvadrat. Onda bu ifadə həmin bu düsturu tətbiq elədi orada, 2 ifadən kvadratı. Yəni, A kvadrat plus 1-in kvadratı çıx bunların hasılını kim istəyir. Bir dənə də burada plus A kvadrat var idi qıraqda. Bunu da şeyləyəndə, həll eləyəndə, toplayanda bu mənfi A kvadrat. 2 ifadən kvadratlar fərqi oldu. Bir dəfə çıxdım, bir dəfə topladım, bəli. Bunu başqa cür belə bir şey deyilmək vardır. A kvadratı parçalayıb. Necə? A üstü 4 plus 2 A kvadrat plus 1 sonra çıx A kvadrat. Yəni 2 A kvadratdan A kvadrat çıxandan sonra A kvadrat eləmir. Onda bu ifadə A plus 1-in kvadratı, A kvadrat plus 1-in kvadratı çıx A kvadrat. Yəni həmin yerə gəlir. Yəni elə də olar, belə də olar. Dirəşmə, eyni şeylə. Deyənə ki, məlim, siz düzsünüz. Mən səhvəm. Gəl. Buyur. Bu da elə sənin o bəhkə sualından da biraz fərqlidir, diqqətli ol. Fikirləş. Dəyək etsəm. Birinci, buradan mənfini çıxarı. A kvadrat. Plus 4 x. Sonra bu qalsın. O nəyin kvadratı? Bu 6 növədir. 6B-nin kvadratı. Burada da ki, bu 2A plus X-in kvadratıdır. Yəni, deyil. 2A plus X-in? Bəli. Yox, hə. 2X plus A-nı? 2X plus A-nı. 2X plus A-nı. 2X plus A-nı. Sonra yenə müxtəsərdən açarıq bunu. Deməli, bəli, tamamilə doğrudur. Burada əsas məsələ nə idi? Əsas məsələ bunu görmək lazım idi ki, bax, bu üçündən 36B kvadrat çıx, bu üçündən mənfini qabağa çıxartdıq, bu qaldı. Bu 6B-nin kvadratı, bu ifadə isə 2X plus A-nın kvadratıdır. Sonra da 2 ifadən kvadratlar fərqi. Bir dəfə bunu çıxdım, bir dəfə də üstünə gəldim. Tamamilə doğrudur. Əyləşə bilərsən və son sualdır deyəsən bu, hə? Hə, son sual olmalı. Buyur, Amin, bunu yaz. Necə yazarsan? Birinci elə vurub açaq bunları, x kvadrat y, çıx x kvadrat, çıxılsın y kvadrat x, üstə gələsin y kvadrat. Buradan bu ikisini bir götürək, bu ikisini də bir götürək. Buradan x, y-i çıxardacaq, mötəcə xaricinə, olacaq x çıx y. Buradan da ki, adə elə mənfini çıxartacaq. Olacaq, x kvadrat çıx y. Belə də. Buradan x kvadrat y ilə şey, x çıx y, x plus y. Buradan x y çıxadacaq yerdə mühətəcə xaricinə. Olacaq, x y çıxılsın, yoxsa gəlsin, yox, hə, çıxılsın, x çıxılsın y. Bəli, tamamilə doğrudur. Bəli, deməli, burada da bunu elə bil, özləri belə yazıblar. Biz vurub açıb, sonra özümüz uyğunlaşdırırıq, özümüz qruplaşdırırıq. Vurub açdıq, sonra bununla bunu qruplaşdırdın.
İkisindən x-i, y-i çıxartdın, qaldı x minus y. Sonra da buradan mənfi x kvadratdan y kvadratı, mənfini çıxardığında x kvadrat y kvadrat qalır. Bu da x minus y, x plus y deməkdir. Bu ikisindən də x minus y çıxartdın, yerdə qaldı bu x-i, y-i, çıx x-i, y-i. Bu şəkildə tamamilə doğrudur. Gəl yekunlaşdıraq. Yox, qurtardın usta. Qurtardı, bu başqa şeydir. Aha. Deməli, əziz şagirdlər, öz şagirdlərimlə, deməli, amin və ədalət. Mənim o əyani, xüsusi A qrupumun şagirdləridir. Mən bu illəri hələ ki, iki qrup əyani, iki qrup onlayn güclü və zəif olaraq açmışam. Yəni, xüsusi A və B qrupları. Deməli, həm 20 yanvarda, yəni hazırlıqlarımız 20 yanvardadır, həm də onlayn şəkildə keçirəm. Kim istəsə qrup qoşula bilər. Yəni, dərslərimiz, demək olar ki, qruplarda, hal-hazırki qruplarda yer yoxdur. Güclü qrupda bir neçə nəfərlik yer ola bilər, qoşulmaq istəyənlər, yəni güclü şagirdlər qoşula bilər əyani şəkildə. Onlaynda da hal-hazırda, onlayn qruplarında yer dolubdur, amma təbii ki, bir də avqustda olacaq. Yəni qeydiyyata düşmək istəyənlər qrup qoşula bilər, iştirak edə bilər. Sizə də təşəkkürlər. İndi gələcəkdə və yaxud da qarşıdakı videolarda daha maraqlı videolar çəkəcəyik. Daha yarışma tipli bir videolar çəkəcəyik, onu da görüm nə edəcəksiniz. Belə, sağ olun, salamat qalın, uğurlar.